30 ildən yuxarıdır biz bu ərazidə yaşayırıq və gözümüzü açıb buranı, biz bura yerləşəndə burada heç bir ağac, heç nə yox idi. Bunu öz əhalimiz, bunu öz yaşayanlarımız yaradıblar, düzəldiblər özlərin əl əməyi ilə. Buranın məhkəməsində qanunun da xalqdır. Xalqın səsi Allahın səsi deməkmi? Bu qədər Allahsızlıq olmaz oğlum. Mehriban xanıma da məktub yazmışıq, cavab gəlib. Prezident özünə məktub yazmışıq, cavab gəlib. Müsbət cavab gəlib, müsbət gəlib, bizim xeyrimizə. Bizim xeyrimizə. Amma yenə o əl çəkmir. Əl çəkmir də yenə də. Gəlsin, ölməsə, burada bizə yol verən olmayacaq, qardaş. Mütləq kimsə ölməlidir, onda yol verməlidir.